beynəlxalq miqyasda nə baş verir versin, ölkədə biz xalqımızın və insanımızın xoşbəxtliyinə çalışmalıyıq. Yəni bu saatı uşaq pulu vermək hansı xarici problemdən asılıdır ki? Bu hakimiyyətin iradəsi lazımdır, bu qərar qəbul edilsin. Yəni sadəcə olaraq son dövrün demoqrafik rəqəmlərinə bir baxsınlar. Gürcüstanda 2023-cü ildə, səhv eləmirəmsə 2023-cü ilə aiddir, əhalinin artımı yox, azalması müşahidə olunur. Ermənistanda çox aşağı həddə artım var. Azərbaycanda Ermənistandan bir qədər çoxdur. Ancaq Ermənistana nisbətən çoxdur. Azərbaycanın özünün əvvəlki illərinə nisbətən xeyli azalıbdır. Bu artıq təhlükəli bir həddə gəlib çıxır. Və bu məsələni həll etməyin təbii ki, konseptual yanaşma olmalıdır. Ən sadə məsələlərdən bir uşaq pulu məsələsidir. Yaxud yəni insanların maaşlarının artırılması, məsələn, sənədlərin bağlı olması da vətəndaşlara çox təqaüdlərin artırılması, bunun beynəlxalq münasibətlərə, konfliktlərə nə daxili var? Bunu etmək olar və lazımdır. Sənədlər məsələsi bizim hər zaman söylədiyimiz məsələdir. Sadəcə mən onu söyləmədim, çünki fikirləşdim, deyəcəksiniz ki, o təhlükəsizlik məsələsinə bağlıdır. Hər halda Azərbaycan rəsmiləri bunu təhlükəsizlik məsələlərini izah edirlər. Mən o izahla razı deyiləm. Yəni, mən hesab edirəm ki, o sərhədlərin qapalı qalması xalqa ciddi bir zərbədir, xüsusən sərhəd bölgəsində yaşayan insanlarımız və həm Gürcüstanda yaşayan soydaşlarımız, həm Rusiyada olan soydaşlarımız üçün böyük bir problemdir. O problem həll olunmalıdır. Bunun təhlükəsizliyə heç bir dəxli yoxdur. Təhlükəsizlik təkcə quru sərhədində deyil, hava sərhədində də var və təhlükə törədən qüvvələr gəlmək istəyirlərsə yolunu tapıb gələcəklər, gizli gələcəklər, hava ilə gələcəklər və s. gələcəklər. Yəni sərhədlər bağlıdırsa bir sual, İran ölkəmizə bu qədər narkotik vasitələri nətər keçirdir? Yəni o da suallardan biridir. Və üstəlik də ki, sərhədlər vətəndaşlarımıza bağlıdır, amma yük maşınları ilə ticarətə bağlı deyil. Həm dövlətin ticarəti üçün, həm də ayrı-ayrı şirkətlərin ticarəti üçün. Necə olur? Yəni bu ayrı-ayrı insanlar şirkətlərin qurub xariclə ticarət qura bilirlər, oradan mal gətirib mal apara bilirlər. Burada təhlükəsizlik problemi olmur. Ancaq sıravi bir vətəndaşımız gedib Borçalıda tutaq ki, qohum-əqrabasını, doğma yurdunu görüb geri qaydanda, xeyrinə, şərinə qatılanda, istər buradan Borçalıya, istər Gürcüstandan bura gəlib gedəndə bu təhlükəsizliyə təhdid olur, problem olur. Bu inandırıcı deyil və heç kim də buna inanmır. Bunu hakimiyyətdəkilər bilməlidirlər. Dövlət başçısı da bilməlidir, hər kəs də bilməlidir ki, onların bu izahatları insanları inandırmır. Və belə onlarla məsələlər var ki, onları həll etmək xarici problemlərlə heç bir şəkildə birbaşa ən azı bağlı deyil. Bilirsiniz, xarici siyasət, xarici siyasət nə üçündür ki? Xarici siyasət Azərbaycanın istiqlalını və xalqın yaxşı yaşamasını, inkişafını, ölkəmizin inkişafını təmin etmək üçündür də. Ona görə də xarici siyasətdəki problemləri daxili problemlərimiz üçün maneə kimi görməməliyik. Olur, elə bir məsələlər var ki, bir-birinə bağlıdır, bütün məsələlər bir-birinə bağlıdır. Ancaq ölkədə xalqımızın vəziyyətini yaxşılaşdırmaq üçün, istər sosial-iqtisadi vəziyyətini yaxşılaşdırmaq üçün, istər hüquqlara daha dəqiq əməl olunmasını təmin etmək üçün resurslar var, çox böyükdür bu imkanlar. Bu imkanlardan istifadə edərək bu addımlar atılmalıdır.